Hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Xoş gördük sizləri. Görürsünüz çox pozitivəm. Çünki biraz bundan öncə bir məlumat aldım ki, bəs qısa qapanma verilişinə xaricdə də, yəni dünyanın bir çox ölkələrində baxırlar. Buna görə çox sevindim və kəbir və möhtəşəm ansambl. Bəli, bəli, əziz tamaşaçılar. Bir neçə dəfə qonaqların təqdimatında fərqlilik yaratmaq istədik. Əvvəl 3, 2, 1, belə bir şeylər cəhd elədik. Hamısı uğursuz alındı. Və bugün bunu, bu uğuru qazanmaq üçün bir yeniliyə əl atıram. Püşşatma ilə qonaqları çağırıram. Bəlkə elə uğur bu püşşatmadadır. Yəni onu da fikirləşmişik və istəyirəm püşşatma arzulluğundan. Ayıbdır, ayıbdır. 3 dənə qonaq çağırdım. 3-cü qonaq da bu. Püşşatma arzulluğundan bunu eləyirəm və istəyirəm ilk qonağımızı dəvət eləyim. Tıdıs, tıdıs, tıdıs. Bəsdir, bəsdir, çox qaldı. Qırmızı ışıqda WhatsApp-a girəm. Kariyerasının zirvəsinə Terez Ceyranbatan qalxan. Qitənin ən gözəl nənəsi, mənim dostum, aktrisa, gözəl aparıcı Dilarə Əliyeva. Nənəm, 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 ay mənim gözəl nənəm, nənəm, ay, nənəm, ay, nənəm, ay, nənəm, başı çalmalı. Xoş gəldiniz. Necəsiniz? Hələ belə ürəklə səhniyə gəlişim olmamışdı. Nənəm nənəmə görə kəbir. Sənə xüsusi təşəkkürlər. Təşəkkür edirəm. Zövq aldım həqiqətən. Amma yəni həqiqətən qitənin ən gənc, ən gözəl nənəsidir, deyilmi? Bir alqışlar gəlsin. Bu dəfə bunların alqışlar belə olur. Xoş gəlmişsiniz. Buyurun Dilarə xanım və ikinci qonağımıza dəvət eləyim. Başlayın. Çaydan çörəkdən ürəyiniz. Bəli, yeşiklərin üstündə otururuq. Evdə nə var? Harda nə tapmışıq, düzəltmişik, dekorasiya eləmişik. Belədir vəziyyət. Rəşad gəl. Ladies and gentlemen, qarşılayın. Heç vaxt döyülməyən, hətta sevəndə belə vurulmayan, adamın səhvini üzünə yumruqla vuran MMA üzrə dünya, Avropa və qitə çempionu Tofiq Musayev. Özürə gəl. Çəp, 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 çəp. Əli gədə burdan, çəp, çəp. Sənə deyəm ki, Tofiq sənlə göz-göza baxanda birinci raundu adamı cızır. Amma nəzərə alsaq ki, bu veriliş, yəni qol gücü yox, söz gücü verilişidir. Çiləyəcəm səni. Rəşad gəl. Rəşad da bizim quruluşçu operatorumuzdur, qabağa gedir. Üçüncü qonağımız, bulutları pambıq bilib yoda batıran. Çox möhtəşəm sənətkar cümləsindəki çox. Hit mahnılar ifadçısı sözündəki ifadçı. Cin kimi oğlan olan Ceyhun Zeynalov. Ceyhun, səndən bir mahnı alaq, yoxsa bir nəfər var, onu da təqdim edim, ondan sonra mahnı alaq. Necə məsləhət? Elə isə əsas bir təqdimatımız var burada yazılıb. Yəni, mənim bir şey deyil, mən özüm yazdırmıram, bunu belə yazırlar. Əziz tamaşaçılar, hər üç qonağımız buradadır. İndi isə qarşınızda bu verilişin bir nömrəli adamı, dünyanın ən istedadlı, ən yumoristik aktyoru, 7 dəfə Oscar mükafatından imtina eləyən, Cannes mükafatını almağa getməyə ərinən, Lahyanın rəhbəri aparıcısı Elməddin Cəfərov. Külək niyə belə əsir sən külək? Niyə ümidimi əsir sən külək? Ay balam, külək niyə belə əsir sən külək? Niyə ümidimi əsir sən külək? Yəni deyim ki, deyim ki... Nə dedim, külək niyə belə əsir sən külək? Verilişin sonunda mı, verilişin gedişatında mı? Bunları buradan yola salacaq və biz rahat əyləşə biləcəyik, hələlik. Amma cindən bir mahnı alaq. Nədi qadın, yanırdın sən? Yox, mən bilsəydim ki, sən özümü belə təqdim eləyəcəksə, səninə qabaq oxuyardım. Yaxşı oldu. Thank you.
şoförlərini vurulmuşsan, bəli vurulmuşsan. Gözün ora bura kaçır, demə nə kimi axtarır. Vurulmuşsan, bəli vurulmuşsan. Demə nə, demə nə, onu görəndə boğazın doruyur, dilin tutulur mu? Demə nə, onu görəndə sən üçün qarlı qış hər yeriyə yorulur mu? Gecədən səhərə qədər ev telefonundan zənglər. Sən mə o, alo, salam sevgili. Allah, bugünlər mənim başıma da gəlib, ürəyim yanıb, donub, əriyib. Ora kimlər gəlib getməyi? Kısa kapanma şovuna seçmə qonaqları dəvət edirik, gördüyünüz kimi. Hər verilişdə belə olur və bu verilişdə ümumiyyətlə belə olur. Tam oldu. Tam odur. Qol cüzündə, yəni tək ölkədə deməyim, dünyada ilk onluqda olan bir insan. Söz cüzündə ölkədə bəlkə də bir nömrəli aparıcı. Bəlkə də deyəndə, yəni o birisi aparıcılar insinməsin. Amma Dilarə xanım həqiqətən o dilli, dilavəri pıça-pıçdan belə, mənim özüm elə baxıb bundan öyrənmişəm. Req janrında ölkədə ifaçı kimi bir nömrə yoxsa var, bir iki nəfər var, başqa var? Yox, təbii ki var, var. Ya, mən özümə heç vaxt bir nömrə saymamışam. Ey, bax, üçüncü qonağımızı çıxsaq qalan ki, qonağımız möhtəşəmdir. Və qısaca dəstəklər verim. Tanıyırsınız, tanımadığınız tərəflərdən tamaşaçılar bəlkə bilmədiyi bir şeylər varsa, gözlərindən qaçırsa, onları yada salıb. Mən tərifləyirəm, özü qəbul edirəm. Yox, üç növrədə. Səmiyyətini sevdim, səmiyyətini sevdim sən. Bir daha keçdim. Ceyhun Zeynalov Hövsan uşağıdır. Hərbi məktəbdə oxuyub, ixtisasca hərbi təyyarəçidir. Bəli. Bunu bilmirdim, həqiqətən. Prodüsörü yoxdur, işi yoxdur axanın prodüsörü olsun. Tək qalmaqdan qorxur. Var elə bir şey? Var elə bir şey, bəli. Din Kofi məkanının sahibidir, Allah qoyam.
xeyir öz cimimizə verir. Hamı gelsin, xeyir öz cimimizə qalsın. Metroya minəndə bir qız nə gündədir bu metro ilə gedir dediyi üçün o gündən metrodan Allah'ın istifadə etmək. Allah'ın olsun olmuşdu, elə şey vallahi olmuşdu. Doğru. Kimin 11-ci ildə? Nə dedi? Gedirəm, indi bir toya gedirdi. Metroya toya gedirdi. Çatdıra bilmirdim vallahi. Mindim yani ki toy paltarımızda da yani diye. Gedirik ve iki tane rəfiqədir bab burada yanıblar ha baba burada. İşte Allah'ım dostum bab birbirine bab verir. Bu gündür, o birisi bir ha bu ne gündür da bu metro ne gibi. Böyle baktım buna istersem az benden çıktı ki. Diyorum ki sen de benimle bir yerde gedirsen de. Ondan sonra metroya binmedin. Yok ondan sonra yok sadece olarak şükür Allah'a ki. Hala da metro ile gelsin. Yok vaktini, toyun vaktini atmışam ben saat 10'a. Onda probka olmur. Xanım fanatları evli olduğumu bile bile beni evlilik təklif edir. Buraya gel. Bak götür. Allah için yani cüzgüye baksak aşağı yukarı eyni sifatlı adamı. Böyle niye o xanımlar evli təhlil edemir? Ya açsın el odama. Yani belə hakikaten böyle bir şey olur. Böyle bir şey olurdu yani evli olur. Tabii ki olur. Olur da kardeş. Yok zövksüz insanlar çoktur. Normaldir. Ben normal karşılayıram. Olabilir zövksüz hanımlar. Yani niye? Niye mənə yok sənə? Burada alsan benden de büyüksən. Hay Allah. Sen benim çıvası subay olanda da hiç. O teşkil edersin. Böyle bir sıkı, böyle bir sıkı diye bak haş edilirim. Sumqayıtda dünyaya gəlib, göz açıb Dilara xanım. 18 yaşında ailə qurub, 24 yaşından aparıcılıq edir. 14 il qaynası ilə eyni evdə yaşayıb. Bəli. 14 ilin tamamında özün ayrı evçisində azadlıq hiss elədin, yoxsa darıxdın qaynınan üçün, ay Allah kaş bir 18 ildə, 15 ildə bir yerdə qalardın. Hansı sizlər keçin? Biz elə ayrı olsaq da yenə bir evli kimi yaşayırıq. Bir evli kimi yaşamırdı, onda niyə Oktay müəllim deyini yerdə ki, bir ev alçaq da buradan. Niye? Çok alırdık. He. Ama böyle evde almak olardı. Dünyada geçene güvendiği insan Oktay Məllim'di, Oktay Əliyev'di. Doğrudur mu? Gelim. Buradan salamlayıram Oktay Məllim'i. Türk müsahibələrində deyib, bilmirəm nə qədər inandırıcıdır, ama deyibdi. Xal qazandı, evde xal qazandı da yani. Qaynanam yox deyirsə, heç geri gidə bilmərəm. Getmirəm ki. Beş xal buradan götürdüm qaynanadan. 20 yaşında eşitmədiyim komplimentləri indi eşitirəm. Bəli. Birazın səbəbini deyəcəm, niyə bu belədir? Haqlı, haqlıdır, haqq payı var. Artıq söz söhbətdən qaçıram. Övladlarım nəsə istəyəndə yox demirəm. Çünki əgər bir şey ki qadağan eləmək istəyirsən, ona icazə vermək lazımdır. Tərcüm eləyib mənə başı salarsın. Bəsinə başa çıxdım, başa çıxdım. Sən üçün deyil o. Biz bir şeylərdə razıyam. Yaman inəli başlıqlara qonanlar, Allah qurbanım. Çin oradan alın, bu danışmır. Bu, mənə elə gəl ki, əllə vuracaq. Yəsəl. Belə deyim sənə, ki, danışıyam mən. Hə, geçim, sən də e-sport məşdin. Qalın. Neçin? Qaradağ rayon sahil qəsəbəsində dünyaya gəlib. Kung Fu Sanda üzrə dünya çempionu MMA ya da MMA üzrə dünya Avropa və dəfələrlə Avrasiya çempionu olub. Məktəbdə dava dalaşla yadda qalıb, 100% fəal olmalıdır. Ailə üzvləri onun ilk başda idmanla məşğul olmasına razı olmayıb. Hal-hazırda da ürək elif döyüşlərini izləmirlər, sadəcə sonda nəticəni öyrənirlər. Komandası Arion Fight klubdur. Racing Fink World GP 2019'un. Bəli. Leasing yox, sən dedin leasing deyil. Dediyimiz Racing. Racing tabu. Ha, Racing. Hemen dedim bir 20 yıl başı saat götürerdim orada adamlarda. Tamam yok, o kadar da yok. Meşte bakamadım. Racing Fink World GP 2019'un dünya çempiyonudur. 2019'da oran çempiyondu. Racing 2020 turnuvasının galibi veya kamer sahibidir. Doğrudur mu məlumatlar? Ne, R dinlendi. De. R, R harfinde problem yoktur. İngilizinde problem var azizim. Böyle götürmde de özlerimizde de problem var. Rusinde de. Ümumiyyətlə, mənim danışmayla bağlı bir problem var. Allah'a emanet olun. Problem sende. Oradan buralarını yığıştır. Çok üstüme geldiler. Çok incittiler qonaqlar mənim. Xahiş edirəm. Mən sözlə yox, əməllə göstərirəm. Report az saytında demişsən. Və keçirəm əsas hissiyə. Bizim verilişdə qonaqları çox danışdırmırıq uzun uzadı. Amma sizə təbii ki, bir dəqiqə vaxt verəcəm. Ən uğurlu işlərinizdən danışasınız. Ən etmək və yaxud etmək istədiyiniz işlər həm bu saytlara bizdən bir material olsun, həm də tamşaslara bir məlumat olsun. Bəli, belə bir şey.
Bir, iki, üç, getdik. Etmək istədiyim ən böyük uğur dekabrın 28-də Heydər Əliyev sarayında stand-up konsertim olacaq. Bunun üçün hazırlaşıram. Hədəfin yox, konsertin reklamını eləyir. Narkom. Davam eləyirik. 30 saniyə keçməyib bələm. Mənim fikirləşirəm. Daha sonra heç kim bilmədiyi bir istedadım var, onu deyim. Telefon nömrələrini, bütün telefon nömrələrini hansına ki bir dəfə zəng eləmişəm, o mənim yadımdadır. Hətta 7-ci sinifdə kimisə ev telefonuna belə zəng eləmişəm, o mənim yadımdadır. Bunu heç kim bilmir, heç elə deməmişəm. Sizə deyim ki, yaddaşınızı çox boş-boş şeylə doldurmuşsunuz. Orada error, error, arada format edeyim. Onu heç elə istifadə eləmək olur. Bax, tez-tez. Ən böyük uğurum 2019-da olub, Reason Grand Prix-sinin çempionu olmuşam və buradan elə efir vasitəsilə məşqçilərimə, öz kollektivimizə buradan dərin təşəkkürüm bildirilən kimlərin əziyyəti olub, bizlər, kimlər ki, iş adamları var ki, bizə həmişə dəstək olublar, Allah onların canını sağ eləsin, kimlər ki, bizim yanımızda da dəstək göstərirlər, həmişə onlara minnətdar olub, biz idmançı kimi bizim bir misiyamız var, bayrağımızı, millətimizi, himnimizi səsləndirməyə, həmişə də çalışırıq öz misiyamızın yerinə yetirək. Bizim qabaqda planlarımız var, elə efir vasitəsilə demək istəyirəm, dekabrın 31-i döyüşümdür. İnşallah uçsam demişəm, Elməhdinin adını çəkəcəm. Udandan sonra inşallah bizim hədəflərimiz var. Elə ilk sənə verilişində deyirəm, Allah qoysa bu döyüşü udandan sonra Bellatoruna kontrakt bağlayır Allahın köməliyinə. İnşallah. Elə də bilirəm ora haradır. Mən bir söz deyim. Çoxdan qutarıb da. Bir əlavə deyim də. Sonra deyirlər ki, idmançılar yaxşı danışamırlar, yaxşı dalaşırlar. Tofiq sübut elədi ki, o nəinki yaxşı dalaşır, həm də yaxşı danışır. Yox, yəni, yaxşı, belə deyək. Ceyhun, vaxt gedək, tez danışaq. Ki belə? Yox, oradan da... Hədəfin, özündən danışır, özündən hədəfin. Tamam. Yeni mahnılar zad nəsə var mı? Yeni mahnılar deyəndə ki, ən böyük uğurumu artıq cəmaat neçə illərdir izləyir. Bu elə buludlar mahnısı da artıq hər kəsə bəllidir. Qulağımızı yarə eləyib, ey buludurum. Və inşallah ki, ən böyük uğurum əslində, bax, sizin kimi dostları həyatımda, belə deyək də, əldə etməkdir. Məncə də sən ən böyük uğurum. Çünki ən böyük uğurum sizsiz. Yadıma düşdü məhəllə filmində Dusya deyir ki, Tofiq mənim həyatım mənasız. Deyir ki, o bunun necə də mənasız həyatı var. Əgər sənin ən böyük uğurum bizisə, çox uğursuzluqlar var həyatında bilərsək. Deməli, indi sizə bir dəqiqə vaxt edirəm. İstəsiniz eləməyə bilər, amma yenə də. Bir dəqiqə ərsində məndə gördüyünüz səhvləri, yanlışları, İynələmək istədiyiniz məzəli suallarınızı verə bilərsiniz. Mandraja düşmüsən, nə əl qatmısan özüvə, imkan vermirsən, söz deyirik, başlayırsan, araya qışqırırsan, nəsə deyirsə, yekə adamsan, yekə aparıcı yerinə qoymusan özüvə. Bir danışığın olsun, oturuşun olsun, duruşun olsun. Çox sağ ol. O bizlərlə danışsaydım. Gərək aparıcı da olanda baxmada. Mən sözünə açıq, Allah yaradanda yaradır. Mən o işlərində ki, Elməhdin aparıcıdır. Gidim o iki özünü apara bilmir, verişinə belə bir sima ilə insan deyib, o barabanın yerində oturmalıydı. Barabanla baraban işləri yox. Hədib-tız eləməliydi. Qonaqlar üçün bəyəni bu. Bundan sonra yeri bir. Nə gün desin. Çox sağ olun, təşəkkür edirəm. Gördüyünüz kimi, vaxt bitir, təşəkkür edirəm. Və indi isə ədalətli oldu. Hər şey ədalətli oldu. Normaldır, qəbul elədim. Ədalətli olsun deyim, mən də qum saadını çıxardıram. Və bu qum saadı bitənə kimi... Vay, vay, vay. Bitti, bitti artık. Kara bitti, Allah sen köməyin olsun. Və qum saadını belə qoymalıyam. Mən isə belə qoyam qum saadını. Zaman dayanır və mən başlayıram iğnəli və məzəli suallara. Başlayıq, Dilarə xanım. Mən yaman iğnəli yerdim, mən Dilarə xanım. Neçə ildir sənətdəsən və əslində sualı belə vermək istəmirəm neçə ildir. Təxmini bir 20 il. 23. 23 ildir sənətdəsən, həqiqətən doğrudan. Mən də 21 ildir profesional sənətdəyəm, amma ondan əvvəlki də bilmirəm də, yəni o sənət sayılırsa, hə, elə aşağı-yuxarı. Bəs necə olur ki, sən sənətə gəlmədin? Köhnə sevgilinə buradan salamlar. Deyə bilərsənmi? O kameraya. Köhnə sevgilimə deyəndə ki... Biraz səmmi olaq. Səmmi deyəndə ki, tam 10 ildir deyirəm də, qardaş. 11-ci ildə daş bulutlarla deyirik də. Bu birinci sevkilə. İndi üçün sevkilə zəhmət olmasa. Ay, yox, yox. Yaxınlarda, yaxınlarda Ceyhunu boşaltdırır. Elə çox
eşitmeyle gelmek. Lütfen bana aile dağıdım. Yok yok, yo, bu böyle işte bunlar var. Olubdu mu ki, bak böyle tam samimi de, top dövüşte, məğlubiyyatın olubdu da, mümkün değil, %100. Bak, vurarlar seni. Bak, vurur da elə bilir, rəqib vurur səndəliyə, sən rəqində deyilsən, bu nə sənət də, mən məşğul bu nə işdə, mən görürüm. Olub mu? Mən ona sənət kimi baxmadım, iş kimi baxmadım. İş kimi baxırsan sən. Bu iş, bu nə işdə məşğul olurum, dediyin məqam olubdur. Yox, olmuyor. Normaldır qayaq. O sənə olub da, mən deyil. Bəli, razıyam, yaşıyam, amma vururlar mənim. Vurlasa adamsa. Yaradçılığına faydası olan tam sənim özümü də bilmək istəyirəm. 2-3 kitab adı deyə bilərsən. Son zamanlar oxuduğum kitab var, onun etkisi altındayım. Şah Səlimi Türkayın Evdustağıyam romanıdır. Çox gözəldir. Elçin Hüseynbəylinin son zamanlı kitablarını oxuyuram. Yəni, belə və faydalanıram. Çünki böyük bir işlər başlayacaq, onlarla bağlı doluram. Düşünürsünüz ki, bunlar sizi o uğuru gətirən səbəblərdir? Düşünürəm. Dilara xanıma baxıb, həvəslənin kənsi aktör aktrisalar. Oxumayın, o kitabları oxumayın. Yəni, nəticə... Dilara xanım ikinci o dediyi cümlə var idi. O elə özü bir kitab belə boydadır. O ikinci kitabın adı. Bilmədim, mən hiç tutamadım. Haysa, o qədər idi, bir kitab. De, bir də o cümləni bir də. Bir də o dediyimdə, nə olar, xayş edin. Mən belə deyirəm, yadımdan çıxır, mən deyən kimi yazır. Təsadüfən deyib, dənə bir kitab zadı oxumur, ay qardaş, mən bilmirəm. Təsadüfən deyib, oxuduğu kitabsın, ikiniz də bu dadını desin də. Bir sual verir, Höfsan uşaqsan. Bəli. Tam səmi, sizdən soruşuram. Cəhun da deyirik, belə populyardır, belə tanınmışdır, belədir, bağ, bostan filan. Höfsan soğanı tanımışdı, yoxsa Ceyhun? Höfsan soğanı Fransada tanımışdı. Sən nə danışırsan, Höfsanda Abbas bağırır. Yəni qatan qalın, heç olmasa tanınmaqdan, şöhrətdən danışmada başı qatan. Mən belə birinci gələndə elə dedim ki... Özü dedi ki, soğan. Soğan dedi. İllərdir döyüşürsən, udursan, uzursan, zədələnirsən, rəqibi zədələyirsən. Bu boyda haqqı hesab bir kəmər üstündür də, yəni əsas, təbii ki, orada bayraq var, orada qələbə var, uğur var, amma nəticə kəmərdir. Gəl mən sənə öz kəmərimi verim. Bunu tax belinə, tar, uzaqlaş, bu idmandan uzaqlaş, başına dön. Nə bu səndə qalsın, ya da veriş çıxanda verərəm, çünki özümdə şal varım, çünki oradan da kəmərdir, bazı şeylərdən biridir. Like elədim. Çox sağ ol, ömür məsələsin. Bak, kəmərim düşdü. Kəmərim düşdü. Dilara xanım, istedatlı aktrisasınız. Başqa nə istedatlarınız var ki, üzə çıxmayıb da? Mən çox-çox səliqəli, həddindən artıq səliqəli tum çırtlayıram. Alqışlayırıq bu istedadı. Orxan Anonsuna verim, çox səliqəli tum çırtlamaq qabiliyyəti var. Alqışlayırıq. Ay, Dilara xanım, nə yetənəkli adamsan. Ay, qurban, qaçın tum alın, qaçın tum alın. Dilara xanım səliqəli tum çırtlıyor, yox. Çox qeyrədi, şoka düşdüm. Sakın çirniyə bilir, sakın çoxdursan. Yox, yalnız tum. Tam ciddi deyirəm, onu inan ki, heç partlatmaq falan... Bir dənə sual verim. Demirsən ki, saytın adını, Modern Az saytında demirsən ki, özümü şov biznes adamı saymıram. Düz deyirəm, də saymıram. Ya, sənin gördüyün işdən xəbərin yoxdur. Ya da bu işi pula görə görürsək. Sən 20 il deyilə şov biznesdən danışsan, cindən danışsan, acın çazmamadan, namikdən danışsan, dolanırsan. Axırda deyirsən, şov biznesinin adamı deyiləm, oradan özümü saymıram. O dünyadan, bu dünyanı idarə eləyən qadından danış. Hansı dünyadan? Şov dünyasından. Tum dünyasından. Rihat tanışsan, kiçik oğlum. Kiçik oğlum buna baxıb idmanı həvəslənir ki, soyudacaq, mən idmandan çıxaracaq. Tam o deyil. Xayiş edir, məndən soruşdu ki, tam səmmi derim. O tərəfə otur. Buyur, buyur. Nə qəşəsən, nə qərsən qədənam? Dedi ki, ata, sən duyarsan Tofiq. Mən dedim ki, nə deyim, deyim Tofiq? Uşağın maraq olar axat. Mən dedim ki, mən duyarəm. Sonra da bugün bildi ki, bəs Tofiq, sən verilişimizdə qonaqsan, dedi, ata, verilişdə döyə bilərsən, indi buralarını kəsərsiniz. Mən sənə bir yumruq vurum, qurban olum.
onu verək. İstəsən ağlasan, zokkullasan, nakatı. Uşaq görsün ki, onu qalsın. Şah xətrinə, bir yumruqdan zaddan. Şah xətrinə olar. Əlcəmi gətirin, aşırdacam mənim. Yaşatmayacam səni. Əlcəmi qoy, hazır olsun səni. Birazdan. Sən hal-hazırda layiq olduğun yerdə, sən Ceyhan. Vay Allah, bu məndən nə istəyir? Sənətin arasındasan, layiq olduğun yerdə. Layiq olduğum yerdə deyəndə ki, ya, buranı çıxmaq şərti ilə nə? Əslinə deyim. Cin hal-hazırda layiq olduğu yerdə deyil, gəl gir yerinə xarş edin. Gəl gir yerinə. Bəlkə səndən bir istəklərimiz oldu. Bir iki-üç dənə maraqlı bir şey istədi. Xahiş edirəm. Bunu saxlayıram, veriliş qutaran kimi girirsən bura, yola salırıq sən. Zəhləm getmiş mahnım var. Aha. 20 dəqiqə yazmışsan. Hə, bu qutlardan... 20 dəqiqə yazmışsan. 20 dəqiqə, dur bədir. Mən sizə bu şeydir. Mahni qulasını hiç sonuçu, bu mahni ilə 20 dəqiqə yazmış bir mahnıdır. Gör, mahni. Nə tərk mahnısa, 20 dəqiqə adam yazıb, oxuyub, baxıb ki, o döl adını qoyub zəhləm getmiş. Uşaqlara qoşulub, neynəmək istəyərdiniz? Uşaqlara qoşulanda adam uşaq kimi olur da, onlar neynir, ondan eləyərdi. Məsələn deyirəm, divandan tutub gedərdim, divan qıran qurban olum, istəyərdim. Mən evdəşlərin yeri var, o gedim. Nə olar, gəlib bizə bir-iki gün uşaqlara o dediklərini eləyib, başladın qadar mənsən. Sən oxuduğun regi janrı da, əfsanəvi ifadçısı Bob Marley. Bəli. Fərqiniz nədir? O rəhmətə gəl. Başqa halda cin oxuyanmazdı. O öləndən sonra başladı. Ya sən başladın, o öldü. Doğrudan o bir çox küçük. Ya düz bir il sonra ölür. Mən doğulandan sonra bir il sonra ölür. Reklam, reklam, balıdı, balıdı. Reklam məni oda saldı. Reklam, reklam, balıdı, balıdı. Reklam məni oda saldı. Və gəldik verilişimizin əsas hissəsinə. Sizin haqqınızda, sizin paylaşımlarınızdan və başqa yerlərdən videolar, süjetlər yığmışıq. İstəyirəm, baxaqın oradan. İlk başdan, buyurun, başlayırıq. Stop. Bişirin kimdir? Siz də kimdir? Aa, benim bilmirəm. Dilara xanımdır. Neçə il bundan əvvəlin şəhirli Dilara xanım? 3 yaşım var da burada. Deməli, mən siyasət işlətdiyim yaşını öyrənmək üçün dedim, neçə il bundan əvvəlin şəhirli idi, oradan onu çıxam, yaşımı biləm. O qədər hazır zaftı, burada 2 yaşım var. Yəni, bu qədər. Tamam eləyirik. Saxla. Dilara xanım, bəyək belə bir söz deyibdir ki, dayanın, bəyək belə bir söz deyib. Gənclikdə 20 yaşında eşitmədiyim komplimentləri indi eşitirəm. Buyurun. Yəni, burada Dilara xanım, özünüzdən çox, daha çox stalişini sala toxuyursunuz. Yarım mayonez. Davam eləyirik. Mehriban qızlara eşq olsun. Nəxtam, madir, diksiyon, zəifdir, folklor oxuyuram, kitablar oxuyuram, belə verilişləri belə maraqla aparıram. İndi qoy görək, Dilara xanım öz diksiyasından qulaq asar. Ver. Mehriban qızlara eşq olsun. Bayramınız mübarək olsun, evinizdə həmişə tort olsun, üstündə güllər olsun, çiçəklər olsun, içi qozda olsun, qəşək kremli olsun. Öpürəm sizi, bayramınız mübarək olsun. Söz olun, açıqlama versəm oynayacaq ki, bəs onu şənli için eləmişəm, filan. Heç bir açıqlama vermirəm, elə danışığı budur, bunu da verdi yefirə, əladır. Əla, süper. Bəli, mükəmməl, tamam eləyirik. Bizdən xoruz lazımdır. Xoruzu nə isə, ha, görürsün? Hə, xoruz banı vaxtı. Dədəm bizi birdən elə yerdə tutdu ki, orada xoruz olmadı. Dəfa nə ayıracaq? Odur ki, bizim yanımızda xoruz olmalıdır. Mən belə baxıram, sən bizsiz də qaçış gələ bilərdin. Yəni, o boyutu yolu basa-basa bu meyitlə gəlməyin adı yox. Yəni, gülməlisən də. Ha, belliyəndə nə pis görsən, hə? Dilara xanımla bir çox filmlərdə bir yerdə çalışmışıq. Bu filmdə... Hokka filmində. O qədər uğurlu filmlərim var, Allah qurban olun, matlar yadımdan çıxıb. Amma çox maraqlıydı. Çox. Davam. Bir də ayda, kəşf bunu görməzəmdim. Ay, sağ ol. Deməli,
Bu tanınmışlarda belə bir şeyler var. Şöhrətdən sonra bir sunilik yaranır. Sunilik necə yaranır? Üz həmişə külür. Can, hay can. Yox, əslində də ürəyində deyir ki, bu kimdir? O yollar sana. Telefonu götürüb danışanda bəzən. Tanımırsan. Mən eləmirəm ha, mən sizi deyirəm. Tanımıram, hay can, can, yox, niyə tanımadın? Ay Allah, bu kim idi görən? Belə suniliklər var və amma özlərinə sorsun, çox təbii. Buyurun, Dilara xanım, başdan verin, bir tam başa düşülsün. Bilsə, ay, daha kəş bunu görməz oldum. Ay, sağ ol canım, necə sənət olsun, ürəyində başqa şey deyirsən, sizdə başqa şey deyirsən. Gələcəm. Sizdə başqa Sırf təsadüfən adam səmlikdən və sünlikdən danışa-danışa qıraqdan kimsə Dilara xanımıza deyir, adam orada gələcək. İnanır. Görsəməyən tərəflərlə görürüm. Mən burada özümü ağılla aparmıyorum. Sadəcə olaraq gözünüzü açıram, əziz dostlar. Görsəməyən tərəflərlə bunları görün. Davam edirik. Çox. Əməliyyat burada hiçbir şey eləyə bilməzdi. Bu görüntünü yaratmaq mümkün deyildi, mən belə düşünürəm. Çox əziyyət çəkdim bu görüntüyə gəlincə. Yəni, diyeta saxladım. Ay yarım müddətində 10 kilo çəkidən azad oldum. Mən diyeta saxladım, bir elədim, 65... Sən niyə demirsən dolanışığım zəifliyir? 2 ildir tədbirə çağıran yoxdur. Pandemiya ilə bağlı verilişimiz də dayanıbdır. Evdə bir şey yoxdur, arıqlayırıq. Niyə bu qədər səmimi olmursun? Valla, arıqlamaq kökəlməkdən baha başa gəlir. Əslində, elədi, bax, Çindən marka yatmışam, pişirir mənə altta, razıyam. Şimdi arqadan görən kimi, hamı deyir ki, bunun vəziyyəti yaxşıdır, özün arası. Əvvəllər əksinə idi, çörk adam görəndə deyirlər, gör nə yiyib çörk. İndi arıq edir, stres öldürür, ey bunu. Ya da pis yiyir. Çox pis yiyir, yeməyini bilmir. Onu çox istəyirəm özüm haqqında mən. Ki, bu adam yeməyini bacarmır, davam edirik. Növbəti. Bu kimdir? Ceyhandı qadam. Ceyhan, məndən də bir yaş böyüksəm, bir şey də deyə bilmirəm. Bu nə şəkildir, bu nə bəzəkdir, başına dön. Sən nə üçün onu demirsən ki, onun altında nə hansı komment var? Ha, bu şəkilə bilirəm, nə kommentlər gələcək? Mən elə şəkilə nasıl soracaq? Mən nə yazmışam, hansı şəhrlə yazmışam o şəkili? Şəhr lazım deyil, bu nədir qadam, niyə? Davam edirik, yəni. Bu evdə qalmaqdan kartof kimi gül açmışıq, bax, yəni. O, ona evdə qalmaqdan, davam, bu nədir, hacı, qadan alın. Yaşdan, bax, mənim evdə kiçik oğlum, Rihat, bunu üçüldü, tulluyub, çıxar, tulluyub, ay atam, mən uşağam, belə şey etmək lazım. 80-cilsən, ey qurbanım, bu nədir? Davam edirik. Əziz dostlar, bugün mənim ad günümdür. Bu qədər. Əslində, video bu qədər olmalıdır da. Əziz dostlar, bilməyənlər, bugün mənim ad günümdür. Bu qədər olmalıdır. Burax insanları təbrik eləyəcəkmi, eləməyəcəkmi? Adam bildiyin yalvarır. Demir, ey, mən təbrik eləyin. Deyir ki, təqdir eləməyir. Videoya baxırıq. Так что, ağlımıza gələni, ağzımıza gələni yox, ağlımıza gələni yazın. Təbrik eləyin, xoş sözlərə biz həmişə. Sən hər il acında ağızlarına gələni yazırlar. Bu gün mənim acımdır, daha ağzınıza gələni yox, bu da ağzınıza gələni. Olur mu ad içində elə təbrikler? Olur təbii, hər birimizdə olur, yalanla özü təbrik olur. Mənim ad içində qadınım, qəşə sözlər olur. Başqa da bir şey olmur, hədiyə zad olmur, amma növbəti videomuza... Bunu hardan çəkib çıxardıblar bunlar, bunu hamısını pozmuşdum mən. Bugün maaş günü Tam səmimi, bax bu videoda ən bekar adam kimidir? Bıraq, videomu bıraq. Aşk günü, bugün heç kəs işə gecikməyir səndə. O videonu çəkmək üçün 7 dəqiqə bir dənə bax ona. Bekar adam səndənə qadan alıb. 7 dəqiqə belə baxmaq üçün insan gələ bekar ola. Yəni bir işin qulpundan da yapışsaydın, o 5 dəqiqə qutarardı. Növbət video. Odu ilk kəşf edən insan belə sevinmir. Qeyrədi bir şeylik. Odur. Artıq sinəcək.
Ne sevinci? Noruz bayramı sevinci değil. Yani hemen o onunla alakalı çekmiş. Hakkına gelir bir şey. Üzür istedim bağışta kadına. Nöbete var mı? Onlar da indi sema aha bak. Seninle ben kanı açardık. Burada kalmazdık, ora uçardık. Uçardık yalan sözlerden uçardık. Sonra çok bu videonun avvalında çok bey duruşu var ya, belə durur işte umurunda diye stresle kimdense ayrılıp o ayrılıktaki şey var ya, o duruş var yani. İldırım da çasa vezime değil biraz şu yana şöyle çok suni sen bu kadar yani. Devam edelim, bitirin artık. Mayr da bravo. Yaxşı, işte bu haqqı de, yani haqqı böyle bir... Yok, efekti. Sonra da koymuşlar. Gel, buyur. Korkur ama o yaxşı... Orada nedir? Yok, yok, ver bunu görme. Üzü o tarafa, üzü o tarafa. Buradan dur, buradan dur. Mühkemliğine bak ha, birden olabilir de. Yani ki de bu belki. Aa, burada dur, ha, narahat olun, belki. Yani için yoktu ki, başa şu. Üzü o tarafa. Bana sen o tarafa, sana yakın. Ya bu yüngüldü. Üzü o tarafa dur, kamera çeksin. Tamam, tamam, olsun. Ha, buradan özür istedim, kardeş bak, burada diyanmışsınız, risk ediyorsunuz, ha, böyle risk ediyorsunuz. Bəli, əzəm dostlar, gördüğünüz gibi aslında həqiqi effekt. Bu çok yüngül münkakadır. Diyan göreyim, bu... Alın mı? Bu nedir? Aldı, al, al, alırım. Ya, yakın gedamır. Tof, kurban olun. Bunu onunla ver, kurban olun. Bu yüngüldü. Bunu fırlatmak olmuyor. Ben özür istiyorum. Ya bırak görmüş. Ay kardeşim, inanmış. Abi, sağın alın, oyuncak verip alalım. Ay kadar alın, başkanım. Bu var. Oh, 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 oh. Teşekkür ederim. Teşekkür ederim. Tof, şimdi çekirsen videolarını, bu elimdadır. Sağ, sol ile sen burada. Ver Tofkin videosunu. Ay şirin pay, yumru, şirin, şirin. Bir şey de demiyorum, başka bir şey. Bildiğin aklınsın. Ben şaşırtırayım. Hadi bak, hamımız dururuz, bir şehir çektirik. Belki de bir hanıma yollayan da, bir yere yollayan da şehir çektirik, şirin düşürük. Adamın normal düştüğü, normal durduğu şekle bakın. Adam irpalanır ya sana bakanda, Tofik. Devam edelim. 5-6 dakika. Üşüyürdün Tofik odan alın. Haa, basbaliye. Tuval azabı, hastalarım. Alttan giyinim, sen giyinim. Sen Kitay'dan sensin, özünsün, Mike'a getirdin. Hey! Hey! Dümpledin daha, dümpledin. Korktum. Des atmaktım. Devam edin, nöbet videoya kimse. Ben bile hey! Bırak ama... Bakır. Bir 10 saniye bakır. Üzür istedim. Cin burada, bu burada. Elə bil adama cin girib. Yolla getdiği yer de uzun da bir 3-4 dakika gelir. Adam yolda yumruq atır. Dənizə girir, dənizdə, suda, quruda. Devam edirik, növbət video. Bu video Arda Taysa, o video məndə yoxdur. O video... Mən onu deyirəm, bunlar Arda tapılır. Dilara xanım və Şəbnəm xanım kimi bizim araşdırması redaktorlarımız tapır o videoları. Çox sağ olun. Növbət video keçirik. Tofik, yol yermək üçündür, dəniz çınmək üçündür, stadion futbol oynamaq üçündür. Axıra kimi baxdım, abi sənin yerin vulkanizasiyada. Təkər yamama yerin azadına, danışım get, o təkər filan beyman, o işlər. Yəni sən bu sözü efirdə dedin də, düzdür. Bəli, çəkinmirəm səndən, rahatla deyirəm. Mən səndən eybi yox, o biznesi qurarıq bir yerdə, problem yox. Hamımız da şahidsiz də yəqin. Səni təkərə salsın səndə bax. Mən Tofiqdan o qədər də qorxmuram. O dilara xəm sözlər deyir, rüya bir səkdə salır, onun sonra lap qorxuram. Davam edirik. Müzik
Devam. Deməli, bak bu fənd. Tam sən mi deyirəm bunu? Bunu da qoyum. Bu fəndlə en profesional çıxış yolu kürəyini vermədən çıxışdır. Biz bəzən başqalarına çox dəyər veririk. Başqa ölkələrin idmançılarına. Bu fəndi dünyada ən yaxşı ilən iki insandan biri Tofiqdir və Həbib birinci də videoda, baxın, videonu təzədən verir, Həbibin o fənddən çıxmağı, ikinci də Tofiqin çıxmağıdır. Baxın, bir də izləyin, izahatını izləyin. Bəzən öz idmançılarımıza layiq olduğu qiymət vermirik. Bəzən heç aparıcılarımıza da, müğənnilərimizə də layiq olduğu qiymət, aktyorlarımıza da vermirik. Bu, valla mən çox üzr. Və sonda Tofiqdən ən sevdiyim bir videonu izləyək. Can Azərbaycan. Vallahi yani ben fəxr eləyirəm. Bizim belə idmançımız var. Fəxr eləyirəm ki Azərbaycanın bayrağını dünya səviyyəsində qaldıran idmançılar var. Çox təəssüf ki, yəni təəssüflənmək o məndə yox. Biz bir də baxsan yaxın qonşu ölkələrin idmançılarına gecə yatmırıq, onları izləyirik. Özümüzün idmançılarımızın dünyada necə uğurlar qazandığını, dünyanın ilk onluğunda olduğunun fərqində deyilik. Çox vaxt araşdırmırıq. Biraz da şöhrətə qaçırıq. Və hər döyüşdə qalib gələndən sonra Azərbaycan deyir ölkəmizin adını həmi hər şey satdırır, həm də bildiyim qədər çox adam sənin Dağıstanlı idmançısı kimi düşünürdü, bilirdi. Ona görə hər döyüşdən sonra Azərbaycan deyib əslində haralı olduğunu bildirsən. Buna görə sənə təşəkkür edirəm. Həmrəylik günündə inşallah Allah nəsib eləsin, yük kimi də yüklənmək istəmirəm sənə. Həmrəylik günündə istəyirəm xalqımızı öz qalibiyyətindən sevindirəsən. Azərbaycan. Birinci Azərbaycan, sonra elmək. Bəli, istəyirəm, onu eşitmək istəyirəm. Reklam, reklam, balıdır, balıdır. Reklam məni o da saldı. Reklam, reklam, balıdır, balıdır. Reklam məni o da saldı. Instagramda, Facebookda sizin paylaşımlarınız var və ora gələn kommentlər var. Dilara xanım, sizdən başlayıram. Mən də səy-səy qulaq asıram axıraq kimi buna. Hansısa o uzun folklor sözlərinizə yəqin olun. Yazıq yezinə buna söz çatdıra bilməyəcək. Olub mu? Bir toqquşma olubdur mu evdə? Yoxsa hələ mehribansınız? Yox, yox, sevə-sevə qulaq asır. Sizə qulaq asır. Bəs, yox, belə deyirəm, bir yezinə, qaynana, yox, çox istəyirsiniz. Yox, çox istəyirəm, çox istəyirəm. Dostlar, yaxşı arıqlamaq istəyirəm. Dilarən hansı serialı məsləhət görürsünüz? Haranı açıram, Dilara deyir, qaynana, mən belə yola gedirəm, ay, belə yola gedirəm, ay, belə bacı yıx, ay, belə canıq, filanıq, filanıq, ay, bacı, bizə də öyrət də, evimiz yıxılır, axı, sən necə yola gedirəm. Dilara xanım, yaxşı aktrisi olmaq üçün nə lazımdır? Deyin, onu etməyim. Əslində, inan sualdır, xoşma yəldə, bizim suallardan bu suallar yaxşıymış, ay, qurban olub, xayət edirəm, gələn dəvə köməkli elin, əziz tamşaçılar. Dilara xanımı çox sevirəm, amma profildən duranda baldızım oxşuyur, onda az qaram ağlıyım, kimsə baldızını yaman çox istəyir. Brat, kəhənə cinlərdən poliyada kim qalıb? Belə bir komment gəlib. Ceyhun sizdən zəhləm gedir, ərim bütün günü bulutlar mahnısını oxuyub, keçmiş qızlarına salamlar zad deyir, niyə kişini yadına salırsan, niyə ailəmizi dağıdırsan? Başına-başına o qədər vurdu ki, yetimin saçı töküldü. Yəni, adamı rəqib kimi döymürək, düşməni kimi döyür, adam ilə döyərlər. Sənə qurban olaram, ay Tofiq, kimsə qohum da bu, öz sevgisini nəyəsə görə buradan bildirir. Tofiqin udarı kimə dəysə, həyata baxış bucağı dəyişər. Çox istəyərdim, ondan deyirsən, dəyişir. Hə, biləsən, profil baxıram. Tofiq rəqs eləyəndə də qorxulu görünür. Əslində, o videolar var da verməyəsəm, qəşə rəqs eləməyi var. Yəni, adam olmasa rəqqasdır. Döyüşsə olmasa bildiyiniz, buraxan məclislərdə açısat yatsın.
Tofiqin vurduğu yerdən tük əksən, tük də çıxmaz. Mən lazer də işləmirəm, yəni. İstəyirəm bir bizim Echo adlı bir komandamızda müxbir qrupumuz var. Onların çəkdiyi bir video rolik var. Baxın istəyən fanatiyam. Fanatiyam, onları izləyirəm. Buyurun izləyək. Nağı. Ha. Deyirəm adamları tanımaq olmur. Nə olur, yenə kimi tanımamsan? Sabir kişini, qonşumuz. Hansı Sabir? Sabir müəllim də, professor. Aha, nə olur buna? Təzə bilmişəm ki, alkaş imiş. O boyda professor alkaş çıxdı. Apar bula dispanserə. Nə danışsan? Doğrudan deyirsən? Tanımaq olmur adamları. Küsdüysən, adamları tanımaq olmur. Mən onunla başım stola dəyənə qədər içmişəm. Bilməmişəm, professordur. Geyinmə görə, geyinmə görə Çinici geyin mağazasına təşəkkür eləyirəm. Arıqlığıma görə nəfsimə təşəkkür eləyirəm. Yavaş-yavaş arıqlamaq istəyirəm. Və sonda, gülmək ya ağlamaq? Mən gülməyi seçirəm, çünki gülmək bizim təbii haqqımızdır. Amma bir uşağın ağlaması, bir pişiyin az qalması. Qısaca, bütün canlıların çarəsizliyi, ümitsizliyi məni onlardan artıq üzür. Təbii olan da budur. Rahat olun, lap istəyirsiniz döyün. Amma buraxın istədiyim qədər gülüm, güldürüm. Kamal Sunal. Və istəyirəm Ceyhundan bir mahnı ifa alaq, çünki dördüncü qonağımız gələcək. İstəyirəm onun təqdimatından əvvəl istəyirəm. Ceyhun bir cin çıxardandı qonağımız. Onun görə də Ceyhun mahnısını oxusun, sonra dördüncü qonağımızı çağıra, kimi çıxardar bu stüdyodan çıxardar. Vay, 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 vay. Your attention, please. We have just learned from laboratory officials that the explosive contained in the White House is no longer dangerous. And they have assured us the power will not exist. On the Sephira, bu meme hoştu. O burada değil, kalbim nahoştu. O bir hayat, o bir nefes. Onun sesi en güzel ses. Onsuz hiç neyim yok rengi. Onunla her an tam farklı. O benim ilham perim. O benim tek çemenim. Mesafeler bizi yormaz. Kim sevmeyipse hiç bak anlamaz. Küleyese de yağış yağsa yanımdasın, kalbim serhoştu. Sen bir hayat, sen bir nefes. Senin sesin en güzel ses. Sensiz hiç neyim yok rengi. Seninle her an tam farklı. Sen benim ilham perim. Sen benim tek çemenim. Mesafeler bizi mesafeler bizi yor.
Hmm.